Dostlar, Unibank'da pulsuz kart verirler. Üstə gələk 5% cashback-lə. Yəni nə xərcləyirsinizsə onun 5% geri qayıdır. İndi gedirəm o kartdan almağa. Necə oldu proses sizə deyəcəm. Yaxınlaşdım mənə yaxın olan bir Unibank filialına. Əvvəlcədən qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Sadəcə yaxınlaşırsınız və kartınızı tez bir zamanda rəsmiləşdirirlər. Sadəcə şəxsiyyət vəsiqənizi təqdim edirsiniz və kartı sizin üçün hazırlayırlar. Mən heç 10 dəqiqə gözləmədim. Çox tez bir zamanda hazırladılar. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu kartın 4 dənə valyutası var. Manat, dollar, euro və Britaniya poundu. Yəni 4 kartı bir kartda əldə eləmiş olursunuz. UCard ən müasir standartlara uyğun olan bir kartdır. Telefonunuzda ya Apple Wallet ya da ki digər bir NFC proqramına əlavə edirsiniz və marketlərdə və digər yerlərdə kartı çıxarmağa ehtiyac yoxdur, telefonla ödəniş eləyə bilərsiniz. Bunu etmək üçün sadəcə UBank proqramını yükləməyiniz kifayətdir və kartın məlumatlarını yazırsınız, çox asan və tez bir şəkildə hazır olur. Yeni kartımın şərəfinə marketlərin birindən alış-veriş elədim. Ana düyməni 2 dəfə basırsınız, Apple Pay çıxır və aparata yaxınlaşdırırsınız, ödəniş avtomatik olur. Dostlar, qeyd etdiyim kimi kart tamamilə pulsuzdur və market və restoranlarda 5% cashback əldə edəcəksiniz. Yəni nə xərcləmisinizsə onun 5% sizə geri qayıdacaq. Ətraflı məlumat üçün Unibankın özünə yaza və yaxud əlaqə saxlaya bilərsiniz.